Salam, bugün Emin Aşam test toplusundan Orta Dövr Azərbaycan Ədəbiyyatını izah edəcəm. İzzət Nəsinoğlu ilə bağlı hansı fikir fərqlidir? Yəni, ya dördü doğrudur, biri yanlışdır, ya dördü yanlışdır, biri doğrudur. Ana dilli şiirimizin tarixində ilk iz qoymuş sənətkarlardandır. Bu doğrudur. Bu mənbə, o mənbələrdə zəmanəsinin nüfuzlu, şöhrəti geniş yayılmış, saf mənəviyyatlı şəxsiyyət kimi təqdim olur. Bu da doğrudur. Deməli, biz yanlış olan adı seçəcəyik. Fars dilində qələmə alınmış divanını Azərbaycan və Rumda məşhur olması göstərir. Xeyr, o fars dilində deyil, ana dilində divan yazıb və ana dilində yazdığı divanı Azərbaycan və Rumda məşhur idi. Bu yanlışdır. Deməli, digər variantlar doğru olacaq. Bizə gəlib çatan irsi 3 doğma türkçəmizdə və biri fars dilində yazılmış 4 qəzəldən ibarətdir. Deməli, bizə gəlib çatan onun qəzəllərinin 3-ü Azərbaycan türkçəsindədir və biri isə fars dilində yazılmış qəzəldir. Ana dilində yazdığı Afarda Könlümü qəzəli məhəbbət mövzundadır. Bəli, doğrudur, ilahi məhəbbət. Eylervin diagramındakı uyğunsuzluğu müəyyən edin. Əhməd Hərami və Qissiyə Yusif. Ədəbiyyatımızda ilk ana dildə yazılmış poemadır. Bu, dastan Əhməd Hərami'yə aiddir. Müəllifi məlumdur. Bu, Qissiyə Yusifə aiddir. Amma burada ortaq xüsusiyyət kimi verilib. İki yanlışdır. Çünki Dastan Əhməd Hərəminin müəllifi məlum deyil. İslam dininin yüksək humanist dəyərlərindən bəhs edilir. Burada yalnız Qissiyə Yusifə aid edilib, amma ortaq xüsusiyyət olmalıydı bu xüsusiyyət. Hər ikisində İslam dininin yüksək humanist dəyərlərindən bəhs edilir. 2 və 3 yanlışdır, uyğunsuzdur. Həbibi və dirili qurbanı ilə bağlı yanlışlığı müəyyən edin. Həbibi, Füzuli onun sənətini yüksək qiymətləndirmişdir. Doğrudur. Yalnız klassik janrlarda əsərlər yaratmışdır. Doğrudur. Dirili qurbanı qoşma və gəraylılarında insan gözəlliyini və təbiəti tərənnüm etmişdir. Doğrudur. Xalq tərəfinin haqq qaşığı adlandırılıb. Xalq tərəfindən adlandırılmayıb. O, özü özünü haqq qaşığı adlandırıb. Eylər Venn diagramındakı uyğunsuzluğu müəyyən edin. Aparda könlünün bir xoş qəmər rüzcən fəza dilbər, nə dilbər dilbəri şahid, nə şahid şahidi sərbər. İzzət Nəsənoğlu Aparda könlümü qəzəlində misralar bir beytdir. Gər sənin üçün qılmayan, çaq ey büt nazik bədən, görüm olsun, o qəba əynimdə pirahən kəfən. Bu isə deməli Həbibinin misralardır. Deməli, beytin aid olduğu qəzəldə şair insanları iki qrupa, sadiqlərə və sadiq olmayanlara bölür. Bu aiddir birinci beytə, yəni Apardı Könlümü qəzəlinə. Lirik qəhrəman sevgilisini gözəllərin başçısı adlandırır. Bu da aiddir Apardı Könlümü qəzəlinə. Deməli, 1 və 2 doğrudur. O zaman cavab E variantı olur, amma gəlin yenə də oxuyaq. Qəzəl janrında yazılıb. Deməli, bu da doğrudur. Hər ikisi qəzəl janrında yazılıb. Verilən beyt müəllifin yeganə ana dilində yazdığı qəzəlindən nümunədir. Bu, ortaq fikir kimi yazıb, lakin yanlışdır. Çünki həm Həbibinin, həm də deməli, İzzət Nəsinoğlunun ana dilində yazdığı digər nümunələri də var idi. Lirik nümunələri var idi. Baxın, burada nə deyir? Deyir ki, Həbibi ana dilində yazdığı qəzəl, qəsidə və müsəddəsi vardır. Və İzzət Nəsinoğlunda 3 Azərbaycan türkçəsində bir dənə də farsça qəzəli vardır. Deməli, hər ikisinin ana dilində başqa lirik nümunələri də var imiş. 4 səhvdir. Lirik qəhrəman sevdiyini bütə bənzədir. Bəli. Bu
Həbibinin qəzəlinə aiddir. Baxın, deyir, ey büyütü nazik bədən. Görürsünüz, bütə bənzədir. Qəzəlin iç beytidir. Bunu yazır 6-ya. Biz bilirik ki, qəzəllər A-A şəklində qafiyələnir. Sonraki misralar isə V-A, G-A, G-A şəklində qafiyələnir. Burada A-A, dilbər, sərvər, nazik bədən, kəfən. Hər ikisində qəzəlin iç beytidir. Ona görə ortaq xüsusiyyət olmalıydı. Dastan Əhməd Hərami poeması ilə bağlı hansı fikirlər doğrudur? Altı məclisdən ibarət əsərdə oğurluq, quldurluqla ad çıxarmış Əhməd Hərami pisliyi şəhər təmsil edir. Doğru fikirlər, bir doğrudur. Bağdat Sultanının qızı Güləndam xeyrin, şəhərin, haqqın, ədalətinin təmsilçisi kimi təqdim olunur. Bu da doğru fikirdir. Əsər Əhməd Hərami'nin qələbəsi ilə bitir. Bu yanlışdır. Əhməd Hərami Hərami'ni şair zalim şərəfsiz adlandırır. Doğrudur. İnsanlar Əhməd Hərami'nin ölümünə sevinirlər. Doğrudur. 1, 2, 4, 5. 15-ci, 16-cı əsrlərdə ədəbiyyatın əvvəlki dövrlərə nisbətən daha güclü mövqe tutmasına səbəb oldu. Hansılar? Yəni, nə üçün 15-ci, 16-cı əsrlərdə ədəbiyyat əvvəlki dövrlərə nisbətən güclü mövqe tutdu? İzzəddin Həsənoğlunun ana dilində qəzəllər yazması. Xeyr, bu 13-cü əsrə aid idi. Ona görə bunu götürə bilməli. Çünki burada bizə 15-16-cı əsrləri soruşur. Qara qoyunlu, ağ qoyunlu və səhv dövlətlərinin yaranması. Bu doğrudur. Hökümdarların ana dilinə qayğısının artması. Bu da doğrudur. Ana dilində iki poemanın yazılması. Bu 13-cü əsrə aiddir. Divanda tuyuq janrından istifadə olması. Bu isə 14-cü əsrə aiddir. Deməli, 15-16-cı əsrə 2 və 3 aiddir. Klasteri tamamlayan fikri müəyyən edin. Həbibi ana dilində qəzəl qəsdə müsəddəf müəllifidir. Şifahi ədəbiyyat janrlarından istifadə edib. Xeyr, şair insana zid olan hər şeyi rədd edirdi. Bəli, bu doğrudur. 14-cü, 15-ci əsrlərdə yaşayıb yaratmışdır. Gəlin, baxaq, 15-16-cı əsrdə yazıb yaratmışdır. Və şair insana zid olan hər şeyi rədd edir. Ona ilahi gözəlliyin yerdə təcəllisi kimi yanaşırdı, yəni insana. B. Doğrudur. Qəzəllərindən məlum olur ki, Füzuli yaradıcılığının təsiri altında yazıb. Bu yanlışdır, çünki Həbibi Füzulidən əvvəl yaşayıb yaradıb. Bənövşə qəzəlində maraqlı təbiət mənzərələri yaradıb. Bənövşə, ümumiyyətlə Həbibi Bənövşə qəzəli yazmayıb. Cavab B variantı. Həyasından qızardı, eylətərlər, sana sankim, gülə düzüldü, dürlər. Verilən nümunənin təhlillə bağlı hansı fikir cədvəlin sol xanasından sağ xanasına keçməlidir? Doğrunu altına yazılıb, amma yanlışa keçməlidir. Nümunədə xalq şeir dilinə məxsus olan ifadələrə yer verib. Bəli, doğrudur. Bizim həyasından qızarmaq. Bəli, təsir və ifadə vasitələri klasik poeziya ənənələrinə uyğunlaşdırılmışdır. Doğrudur. İçərisində yer aldığı əsərin müəllifi məlum deyil. İçərisində, bəli, bu dastan Əhməd Hərami'yə aiddir və bu əsərin müəllifi məlum deyil. Bütün misralarda inversiya var. Doğrudur. Məsələn, qızardı, cümlənin ortasında verilib xəbər, sanasan. Və da ki, düzüldü və doğrudur. Bu da inversiya var hər misrada. Yazıldığı janrın nəsr forması da var. Deməli, bu yazdı poema janrında, poema janrı isə yalnız nəzmdə yazdı. Burada isə yazıb ki, nəsr forması da var poema janrında. Xeyr, bu yanlışdır. Mərd odur ki, işin tutan mərdilən, ər istəsən keç namərddən ərdilən.
rəmz anlayan, söz düşünən, dəf bilən aləmlərdə şöhrətlənir, bəllənir. Deməli, bu misralar Qurbanindir. Deyir ki, bu bəndin müəllifi haqqında hansı fikir yanlış? Deməli, Qurbani haqqında yazılan yanlış fikir tapacaq. Bənövşə qoşmasında təbiətin gözəlliyindən vəzdə gələn insan duyğuları əks etdirilmişdir. Doğrudur. Baxın, biz bu misralarla bağlı təhlil aparmırıq. Yanlışı tapmırıq. Biz bu misraların, bu bəndin müəllifi haqqında yanlış axtarırıq. Özünü haqq aşığı adlandıran şair ictimai məzmunlu qoşmalarında haqsızlığa, ədalətsizliyə qarşı etiraz səsini ucaltmışdır. Doğrudur. Özünə şagird bildiyi xətayiyə müraciətlə yazdığı qoşmada aşıq dərd əlindən fəryada gəldiyini söylüyor. Xeyr, o xətayını özünə şagird bilmirdi, özünə mürşid bilirdi, yəni bir növ müəllim bilirdi. Şair insanı mərd, igid, düşünüb daşınan, söz başa düşən, dərd bilən görmək istəyir. Doğrudur. Qoşma və gərayların müəllifidir. Doğrudur. Ay, Əli. Sənin səsin hamısı videodadır. Bax. O da əmrə batı, kuzum. Bəs bu da. Ay, bəs bu da. Hansı fikir boşxanalardan heç birinə yazıla bilməz? Camicən və Fərhədnaməyə aiddir və bunlardan biri heç birinə yazıla bilməz. Nizami yaradıcılığından ilhamlanaraq yazılmışdır. Hər ikisinə aiddir. Hər ikisi Nizami Ədəb Məktəbinin davamçılarıdır. Epik şiir örnəyidir. Doğrudur. Şər və eybəcəllik bu əsərdə pislənir. Doğrudur. Ana dilində yazılmışdır. Bu isə yanlışdır. Ana dində yazılmayıb bu iki əsərdə. İnsan haqqını müdafiə edən əsərdir. Doğrudur. Yazıla bilməyən yalnız D variantıdır. Hansı əsərə aid yanlış fikir verilmişdir? Mehr və müştəri farsçadır. Doğrudur. Bənövşə təbiətin və insanın gözəlliyi vəhdətdə əks etdirilmişdir. Bu, yanlışdır. Bənövşə qoşmasında təbiətin gözəlliyindən vəzdə gələn insanda yaradılan səmimi duyğulardan bəhs olunur. Yəni, təbiətlə insanın gözəlliyini vəhdətdə vermir. Təbiət gözəlliklərinin insanda yaratdığı səmimi duyğular əks olunur. Yusif və Züleyxa Quran motivləri əsasında yazılmış, doğrudur. Dəhnamə Nizami Gəncəvi yaradıcılığının təsiri ilə yazılmışdır. Doğrudur. Marağalı Əhvədidir, Əsrar Təbrizidir və Arif Ərdəbili Nizami Ədəb Məktəbinin davamçılarıdır. Aparda könlümü qəzəli məhəbbət mövzusundadır. Doğrudur. İzzədin Əsənoğlu haqda olan hansı yanlış fikirlər Qazi Bürhanəddin üçün doğrudur. İctimai və siyasi həyatı əks etdirməyə güclü meyli var idi. Deməli, bu İzzəddin Həsənoğluya aid götürülməsə də Qazi Bürhanəddin üçün doğru sayılır. Türkcə qəzəl müəllifidir. Bu fikir İzzəddin Həsənoğluya aiddir. Şairin tuyuqlarının lirik qəhrəmanı ölümdən qorxmayan igiddir, doğrudur. Tuyuğu Qazi Bürhanəddin yazıb. Ümumiyyətlə, tuyuq türk janrının yaradıcısı da Qazi Bürhanəddin idi. Yaradıcılığı 13-cü əsrə aid deyil. Bəli, İzzət Nəsinoğlu 13-cü əsrə aiddir, amma Qazi Bürhanəddin 13-cü əsrə aid deyil. 1, 3, 4 İzzət Nəsinoğluya yox, Qazi Bürhanəddinə aid fikirlərdir. Şeirlərində ilahi məhəbbət vəsf edilirdi. Bu isə İzzəddin Əsnəoğluya aid olan fikirdir. Yəni, ümumiyyətlə, qəzəl müəllifi olmağı hər ikisinə aiddir. Amma biz İzzəddin Əsnəoğluya aid olmayan, yalnız Qazi Bürhanəddinə aid olan fikirləri axtarırdıq. Orta dövr ədəbiyyatını araşdıran şagird hansı janrın ədəbiyyatımızda ilk nümunəsini tapa bilər? Müstəzad, deməli, müstəzad janrının ilk yaradıcısı Nəsimidir və tuyuq.
2 4 Klaster tamamlayacaq fikirləri seçin. Sufizm haqqında orta dövr Azərbaycan ədəbiyyatında ictimai bədii fikirdə önəmli yer tuturdu. Hər halda elə yazılıb. Aşiqin eşqi ilahi eşqi sayılırdı. Bir doğrudur. Lirik qəhrəmanın afəryadı hüsnü mütləqə peyğəmbərə qovuşmaq arzusuna irəli gəldi. Bu yanlışdır. Allaha qovuşmaq arzusu var idi. Sevgili Allah məzmunu daşıyırdı. Deməli, 1-3 doğrudur. İnsan Allahın yerdə nişanı hesab edilirdi. Bu fikir hürufiliyə aid idi. Bunun nəsimi yaradıcılığında geniş şəkildə keçəcək. Orta dövr Azərbaycan ədəbiyyatı ilə bağlı doğru fikri seçin. Zülfüqar Şirvaninin divanı Qazi Bürhərdinin divanı kimi farsça yazılmışdı. Xeyr, bu yanlışdır. Zülfüqar Şirvani farsça yazıb, Qazi Bürhanəddin isə ana dilində yazıb. Cahanşah həqiqi həbibi kimi fərdi poetik üslub nümayiş etdirirdi. Bu doğrudur. Həbibi, həqiqi və kişvəri. Bunlar hər biri fərdi poetik üslub nümayiş etdirirdi. Dastan Əhməd Hərami əsərində olduğu kimi Qul Əlinin Qisliyə Yusif əsərində də kin kütürət insana yaraşmayan mənfi sifətlər kimi təqdim olunurdu. Üçüncü fikir də doğrudur. 2-3 doğru fikirdir. Cami-Cəm əsəri kimi Mehir və Müştəri əsəri də an dildə yazılmışdır. Yanlışdır, hər ikisi fars dildə yazılıb. İzzəddin Əsnoğlu ilə bağlı doğru olmayan fikir hansıdır? Şeirləri dərin ictimai fikir, sufi mistik ideya və obrazlarla seçilirdi. Bu doğru fikirdir. Şairin bədii irsindən 3-ü türkcə, 1-i farsça 4 qəzəl dövrümüzə çatmışdır. Doğrudur. Şairin məhəbbət mövzusunda yazdığı apardığı könlümü şeiri ana dilli ilk qəzəldir. Doğrudur. Apardı könlümü qəzəlindəki məhəbbət dünyəvi real məhəbbətdir. Xeyr, bu yanlışdır, çünki ilahi məhəbbət əsr olunub. Ana dilində qələmə alınmış divanının Azərbaycan və Rumda məşhur olması göstərilir. Doğrudur. Deməli, onun ana dilində yazdığı divanı var idi ki, bu divan da Azərbaycanda və Rumda məşhur idi. 14-cü əsrdə ana dilində Quran motivləri əsasında yazılmış Yusif və Züleyxa mövzusuna əsər yazan sənətkarlar Suli, Fəqi və Mustafa Zərir. 3-4 cavab E variantı. Qul Əli də Yusif və Züleyxa mövzusunda yazıb, Qisliyə Yusifi, lakin o 13-cü əsrdə yazıb. Dastan Əhməd Hərami əsəri haqqında səhv fikri müəyyən edin. Əruz vəznində yazılmış ana dilli epik nəzm əsəridir. Səhv fikir axtarıqsa bu doğru fikirdir. 6 məclisdən ibarət olan əsərin mərfi məlum deyil, doğrudur. Qul Əlinin Qisliyə Yusif əsərində olduğu kimi zalimlik, kin, küdurətdə olmaq pislənmişdir, doğrudur. Poema Əhməd Hərəminin Bağdat Sultanının qızı Güləndamı öldürməsilə başa tutulur. Bu yanlışdır. Güləndam Əhməd Hərəmini öldürür. Cavab D variantı. Xalq şeir dilinə, klasik poeziya ənlərinə uyğunlaşdırılmış bədii təsvir ifadə fasilələrinə rast gəlinir. Bu da doğru. Yanlış cavab D variantı. Nümunə haqqında səhv fikirləri müəyyən edin. Özünü əşşeyx bilən sərdar bulur, ənəl həq dəvi qılan bərdar bulur. Ər odur, ər oldur, həq yoluna baş oynaya, döşəkdə ölən yiğit murdar bulur. Burada bilirik ki, uşaqlar yəni, əzizləyəcə, bilirik ki, burada bolur sözü rədifdir. Çünki qafiyə təşkil edən sözlərdən sərdar, bərdar, murdar sözlərindən sonra gəlib. İndi çəkəcək səhvləri tapmağa. Müəllifi dirdə qurbandır. Bu səhvdir. Müəllifi Qazi Bürhanəddindir. Deməli, bir olmayanları silirik. 14-cü əsrə aid lirik şiir örnəkdir. Bu doğrudur. Çünki 14-cü əsrdə yaşayıb Qazi Bürhanəddin. Tuyuq janrında əruz vəzindədir. Deməli, bu doğrudur. Tuyuq janrındadır və əruz vəzindədir. Cavab B variantı qaldı. Heca vəzindədir. A, A, B aşağıçında qafiyələnmişdir. Yanlışdır. Tuyuqdur və əruz vəzindədir. Heca vəzində deyil. Qafiyə doğrudur. A, A, B şəklində qafiyələnib. Amma əruz vəzindədir. Səhv 1-4-dür. Qəhrəmanlıq əyilməzlik kimi insanı keyfiyyətlər təbliğ olunur. Doğrudur. Dirli qurbaniyə aid səhv fikri müəyyənləşdirin. Qoşma və gəradiləri ilə tanınmışdır. Doğrudur. Özünü haqqaşığı adlandırılmışdır. Doğrudur.
Bənövşə qoşmasını məhəbbət mövzusunda yazmışdır. Bu isə yanlışdır. Şah İsmail Xətaini özünə mürşid hesab etmişdir. Doğrudur. Qoşmalarının birində dərd əlindən fəryada gəldiyini dilə gətirmişdir. Doğrudur. Deməli, baxın, sənətkarın bənövşə qoşmasında təbiətin gözəlliyindən vəzifə gedən insanın səmi duyuları əks etdirilmişdir. Yəni, məhəbbət mövzusunda deyil. Daha sonra, özünə mürşid saydığı Şah İsmail Xətaiyə müraciətlə yazdığı qoşmada aşıq dərd əlindən fəryada gəldiyini söylüyor. Sonuncu bəndində Füzuli və Həbbinin təxəllüsləri verilən bu şiirin janrı hansıdır? Təxmis. Deməli, Füzuli Həbbinin şeirinə təxmis yazmışdır ki, sonuncu bənddə Füzuli və Həbbinin, yəni hər ikisinin təxəllüsü verilir. Cavab A variantı. Verilən hansı cəhətləri Qissə-i Yusif və Yusif və Züleyha əsərləri üçün ortaq götürmək olar? Eyni dövr. Eyni dövrə deyil, biri 13-14-cü əsrə aiddir. Bir olanları çıxdıq. Ortaq cəhət kimi götürmək olar. A. Eyni ədəbi dövr deyir. Eyni ədəbi dövr deyirsə, bəli, hər ikisi orta dövrün nümunəsidir. Mən eyni əsr olaraq beynimdə düşündüm. Deməli, bir olmayanlar çıxırıq. Janr. Eyni janrdaydılar. Yəni, hər ikisi poema janrındaydı. Eyni əsr. Aha, eyni əsrdə deyildilər. Biri 13-cü, biri 14-cü əsrdə idi. Deməli, üçüncü fikir yanlışdır. Dil. Dil cəhətdən, bəli, hər ikisi Azərbaycan türkçəsində yazılmışdır. Yəni, ana dilində yazılmışdır. Müəllifləri eyni deyildi. Qissə-i Yusif Qul Əliyə aid idi. Yusif və Züleyxa isə Suli Fəqih və Mustafa Zərrə aid idi. Eyni adlı əsər yazan sənətkarlar arasında verilə bilməz. Öhvədi Xətai Dəhnamə yazıb. Əsər Təbrizi Arif Ərdəbili. Yəni, bunlar eyni adda əsər yazan müəlliflər deyil. Qurbani Natəvan. Hər ikisinin bənövşə adında lirik nümunəsi var. Füzuli Gəncəvi. Hər ikisinin Leyli və Məcnun adında əsəri var. Suli Fəqih Mustafa Zərir. Hər ikisinin Yusif və Züleyha, yəni eyni adlı əsəri var. Yalnız B variantındakı sənətkarlardan başqa, onların eyni adlı əsəri yoxdur. Fars və ana dilində yazılması baxımından poemaları qruplaşdırın. Deməli, Fərhadnamə, Dəhnamə, bir də Töhfət İraqin, elə 1, 2, 3. Fars dilindədir. 4, 5, 6 isə ana dilindədir. Cavab B variant. Hansı sənətkarların xüsusiyyəti verilməmişdir? Suli Fəqih ilə eyni əsrdə eyni mövzuyə poema yazmışdır. Mustafa Zəlil. Özünü haqq qaşığı adlandıraraq qoşmalarında haqsızlığa, ədalətsizliyə qarşı etiraz etmişdir. Qurbaniyə aiddir. 15-16-cı əsrlərdə yaşamış, ana dilində qəzəl qəsidə müsəddəslər yazmışdır. Həbibi, yaratılığı türk ədəbiyyatını da dünyavi poeziyanın örnəyi kimi qiymətləndirilmişdir. Qazi Bürhanədin burada İzzət Nəsinoğluya aid fikir yoxdur. Janr və dilinə görə tarazlığı hansı əsərlə bərpa etmək olar? Dastan Əhməd Hərami, Yusif və Züleyha Sudi Fəqih. Janrına görə poemadır, ümumiyyətlə hər üçü. Dilinə görə də ana dilindədir hər biri. Deməli, biz burada ana dilində olanı axtarırıqsa, cavab D variantı Leyli və Məcnun Məhəmməd Füzulinin yaradıcılığında ana dilində yazdı və poema janrında. Füzulinin Leyli və Məcnun Nizaminin Leyli və Məcnundan fərqli olaraq ana dilində yazılıb. Klasteri tamamlayan fikirləri seçin. Orta dövr 13-16-cı əsrləri əhatə edir. Ana dilli poeziyada dünyəvilik, sufi mistik ideyalar özünü göstərirdi. Əgər doğru fikirləri axtarırıqsa, bir doğrudur.
Zülfüqar Şirvaninin ana dilli divanında, ana dilli divan yazmayıb, fars dilində don divanı, 13-cü əsrə aid şeirlərdə dünyanın zövq nemətlərindən bəhrələnməyə çağırış motivləri var. Deməli, 13-cü əsrə aid şeir nümunələrində deyil, 15-16-cı əsrə aid şeir nümunələrində. Qədim dövrdə olmayan yeni lirik janrın əsası qoyulur. Bəli, qədim dövrdə olmayan tuyuq janrının əsası qoyulur. Həmçinin Nəsimi yaradıcılığında da müstəzad yeni lirik janrı idi və orta dövrdə yaranmışdır. Həyasından qızardı, eylə tərlər, sana sankim gülə düzüldü dürlər. Verilən nümunəyə əsasən doğru fikirləri seçin. Ana dilli epik şiir örneğinden nümunədir. Bir, demək doğru fikirlər seçəcəyik. Bir doğrudur. Birinci misrada metafor, inversiya işlənib. Bəli, həyasından qızarmaq, yəni insana aid xüsusiyyətdir, yəni qızarmaq, utanmaq mənasında. Burada isə tərə aid edilib, yəni qırmızı olmaq. Deməli, burada metafor işlənib, inversiyadakı, məsələn, qızardı, düzüldü. Daha sonra, iki də doğrudur. Aid olduğu əsərdə klasik poeziyaya aid ifadələr xalq dilinə uyğunlaşdırır. Bu, yanlışdır. Xalq dilinə olan, xalq dilində olan ifadələr klasik poeziyaya uyğunlaşdırılıb. Aid olduğu əsərdə xeyirlə şərin mübarizəsinə yer verilib, 1-2-4 doğru fikirdir. Müəllif bəlli olan bu nümunə Dastan Əhməd Hərami poemasındandır və müəllifi bəlli deyil. 1-2-4 İzzədin Həsnoğlu yaradıcılığına aid olmayan fikirləri seçin. Dövr üçün səciyyəvi olan janrların hamısında əsər yazmışdır. Bu yanlış fikirdir. Çünki, məsəl üçün, dövr üçün səciyyəvi olan janrlardan biri də tuyuqdur ki, o tuyuq yazmayıb. Əruz vəzində qəzəl janrında yazdığını əminliklə demək olar. Bəli, doğrudur. İki olan cavablar silirəm. Qəzəllərinin birində sevgilisini gözəllərin başçısı adlandırır. Doğrudur, apardı könlümü qəzəlində. Apardı könlümü qəzəlində insanları böldüyü kateqoriyaların timsalında tərənnüm edir. Deməli, o insanları sadiq olanlara və sadiq olmayanlara bölür və insanlardakı riyakarlığı, ikiyüzlüyü tənqid edir. Bu, 4 yanlışdır. 1-4 yanlışdır. Apardı könlümü qəzəlində lirik qəhrəmanın sevgilisinin gözəlliyinə olan heyranlığı əks olunub. Bu isə doğrudur. Yanlış cavab 1-4-dür. Həbibiyə aid edilən fikirlərdən hansı doğrudur? Lirik və epik növdə yazılmışdır. Xeyr, lirik növdə yazılmışdır. O, Füzuli yaradıcılığını yüksək qiymətləndirib. Xeyr, ona aid deyil. Qafiyə quruluşları oxşar olan janrlardan istifadə etməyib. Məsəl üçün, hər ikisi qəzəl yazır və hər qəzəllərin də qafiyə quruluşu eynidir. Qəzəl qəsidə qoşmalarında insana zidd olan hər şeyi rədd edir. Bu doğrudur. Həbibiyə aiddir. Üzr istəyirəm, burada qoşmalar deyir. Qoşma sözünə fikir vermədim. O qoşma yazmayıb. D variantı da yanlışdır. İnsana ilahi gözəlliyin yerdəki təcəllisi kimi yanaşırdı. Doğrudur. Deməli, Həbibi Füzuli yaradıcılığını yox, Füzuli Həbbi yaradıcılığını yüksək qiymətləndirib. Özünü əşşeyx bilən sərdar bolur, ənəl həq dəvi qılan bərdar bolur. Ər odur həq yoluna baş oynaya, döşəkdə ölən yiğit murdar bolur. Bəndə əsasən cədvəldən uyğun fikirləri seçin. Müəllifin rəməl bəhrində yazdığını söyləmək olar. Deməli, bir doğrudur ona görə ki, əgər bu tuyuqdursa, tuyuq rəməl bəhrində yazılır. Tam qafiyədən istifadə edilib. Tam qafiyədən.
Ama burada yazılır ki tam kahveden istifade olunmuyor. Bu yanlış fikirdir. Baxın, məsələn, burada ərdar, ərdar tam qafiyyətdə məzmunca dövr üçün yeni bir mövzuda yazılıb. Yanlışdır. Və yanlışın da altında yazılıb. Aid olduğu janrda qədim dövrdə heç bir əsər yazılmayıb. Bəli, bu tuyuq janrındadır və doğru fikirdir, amma yanlışın altına yazılıb. 1 və 3 doğru cavablardır. Çünki 1 doğrudur, doğrunun altına yazılıb. 3 yanlışdır, yanlışın altında yazılıb. Doğru cavab A variantı. Burada 3 ona görə yanlışdır ki, yəni məzmunca dövr üçün yeni bir mövzu yazılıb. Bu qəhrəmanlıq mövzusundadır və qəhrəmanlıq mövzusu onsuz da qədim dövr dastanlarında da var idi. Yəni yeni bir mövzu deyildi. Ona görə yanlışdır. Məzmunca dövr üçün yeni bir mövzu deyildi.